Dəniz səviyyəsindən 28 metr aşağıda yerləşən Corat, Novxanı və Saray kəndləri ilə qonşudur. Dəniz Coratlılar üçün sanki bir nemət xəzinəsi olub. Dəryanı balıqsız, balığı susuz yaratmayan Xaliq insanı da nemətsiz qoymayıb. Bir şeirdə deyildiyi kimi. Bir balıq kürüsü dağılır suda, bir adam ciyəri dağılır susuz. Necə ki, adamlar boğulur suda, elə də balıqlar boğulur susuz. Balıq yemlənəcək istəməsən də, düşünməz yemini kim göndərəcək? Sən yemi versən də, yemləməsən də, Tanrı bəsləyəcək, yem göndərəcək. Corat. Əslində bu kəndin adı Cürətdir. Müxtəlif mülahizələr içərisində bu adın bir mənası da bax elə bu gördüyünüz dənizlə bağlıdır. Güya tor at ifadəsi sonralar Corat kimi formalaşıb. Bu yanaşma özünü doğrultmasa da, həqiqət odur ki, Coratda vaxtilə böyük balıq vətəqələri olub. İkinci Dünya müharibəsində o aclıq illərində çörəyi dənizdən çıxan Coratlıların əsas dolanışıq mənbəyi balıqçılıq olub. Bu kəndin başqa məşğuliyyətləri də olub, əkinçiliyi də olub, sonra taxılçılığı da olub, bostançılıq da olub. Ancaq ki, bu balıqçılıq bizim kəndin ən belə öndə gedən bir bizim işimiz olub. Yəni çörək yeri olub, bunların qazanc yerləri olub. Balıq vətəgələri bizdə əvvəl dövrlərdən olub, yəni inqilabdan qabaq da olub, sonra da olub. Bu vətəgələrin biri bax, bu yerdə, bax, oradaydı. Orada vətəgənin biridir, bax, buradadır. Vətəgənin biri burada Sarıqaya tərəfdə Yaşma vətəgəsi. Ən önəmli odur. Xan Məmmədov dövründə aclıq dövrü olduğuna görə qonşu kəndlər hamısı gəliblər Corat kəndinə. Coratda gəliblər, buradan balıqdan aparıblar, onlara ehsan eləyib. Hətta başqa ölkələrdən də gəliblər bura, işləyiblər aclıqdan çıxmaq üçün. Çox kəndlərə kömək edib. Ondan sonra bizim balıq vətəgə 41-45-ci illərdə ki olur əsas. Bu vətəgə müharibə dövründə təsadüf edir, 2-ci Dünya müharibəsində. Coratlılar, yəni o Corat vətəgəsində Allah rəhmət eləsin, Aslan rəhmətli ilə kolxoz sədri edib, bütün Coratlıları yığdı ora. Hətta o elə bir önəmli oldu ki, onlar deməli müharibədə olan bacarıqlı insanları da müharibədən geri çağırtdırdılar, onlara bron verdilər. Ki o adamlar müharibədə iştirak eləməsin, ağ balıqlar tutuldu, bu ağ balıqlar da gedirdi, Bakıda konservləşirdi. O birbaşa döyüş meydanlarında səngərə gedirdi. Döyüşçü oturub səngərdə o balığı alırdı, yağlı balıqdır, ağ balıq. Yəni ki, bunu bu alırdı, yiyirdi, onunla yaşayırdı. Balıq da o vaxtda çox idi. Allah Teala da ruzunu vermişdi, bərəkət çox idi. Həddən artıq balıq elə ləpə döyənə çıxırdı. Hətta katol qılırdılar, katolun içi dolurdu balıqla. Yəni belə idi. Bolluq, bərəkət biraz da zəhmətə bağlıdır. Corat sakinləri ata-babadan zəhmət çəkib, halal nemət qazanmağı üstün tutublar. Əkib becərmək, bağ-bostandan yığılan məhsuldan bir-biri ilə bölüşmək gözəl bir ənənə olub bu kənddə. Bizim köynə Coratın qutaracağından düz Nasos 7-ci qəsəbə deyilər. Oradan bağlar olub. İndiki sənaye zavodları var, orada Sumqayıt çay zavodu keçir. Sumqayıt çayının şimal tərəfi Ağagül bəyin torpaqları olub. O torpaqlar ki, o vaxtı, uşaq vaxtı eşlərdi ki, Təkə qumu. Təkə qumu nöş deyiblər. O Təkə qumu orada o da hündür təpələr olub ki, tək-tək qumu olub ki, o qumların adını deyiblər Təkə qumu. Ancaq üzüm meynələri, bağları həmin torpağın üstündə əkilinmiş, becərilmiş.
Mən özüm uşaq vaxtı 58-ci ildə atamla getdim ora. Bir rəhmətli Sonqul işi vardı. Onu orada axıran idi. Getdi yanına uşaq idi, avqust ayı idi. Gətirdi, yemiş qoydu, üzüm şanı qoydu. Mən qaçdım oynamağa, təpələrdir. Çıxırdım, qum süzülüb gedirdi. Həmin qumun hesabına Sumqayıtın tikintiləri o qumdan istifadə elədilər. O binaları tikdilər. Ağagül bəyin torpağı qızıl çənlər deyirlər, çənlər. Dağların döşünə qədər, yəni Kiçik Qafqazın döşünə qədər Ağagül bəyin torpağının bir tərəfi orada, bir tərəfi də Şorabatda olur. Şorabat Sovet quruluşu qurulandan sonra onun adına Şurabad, yəni abadlılmış Şura. O kənd salınıb orada. Ən əsrkar insanlar heyvandarlıqla, əkinçiliklə məşğul olur. Karvan yolu üzərində yerləşən Coratda bir zamanlar 7 karvansara olub. Uzun yol, məsafə qət edən yolçular həm də Allah qonağı sayılıb. İndi o karvansaraylardan bir nişanə yoxdur. Coratın özünə məxsus adət-ənənələri olub. Ağsaqqalın sözü qanun idi. Qanun gətirən. Bizim ağsaqqalımız var idi ki, trubka deyilirdi o vaxt onlar məclislərə gedəndə. Trubkasını göndərərdi ki, filan kəsə deyin ki, bu əminin trubkası bilirdilər ki, Vahab əminin trubkasıdır. Və o qanun batmalıydı. Hansı bir nəsə özü gedirdi, hansı bir nəsə tənbəki kişəsini göndərərdi ki, bu söhbət bağlanmalıdır. Böyük gələndə kiçiklər çəkilərdilər ki, qadınlar o yoldan keçməzlər ki, oradan ağsaqqal keçir. Söz bir olardı. Ailə başçısının sözü o qədər mühüm idi, o qədər vacib idi ki, orada sözün kəsilməsi, sözün təzədən müzakirə olunmasına yer qalmazdı. Yəni o müdrik kəsdə məqami qərarı elə verərdi ki, artıq orada müzakirəyə və yaxud etiraza səbəb olmasın. Və başqa ənənələrimizi götürəndə xeyir-şər ənənələrimiz var idi. Corat ərazisinə görə Abşeronun ən böyük kəndlərindən biridir. Vaxtilə burada dəvəçilik də böyük rol oynayıb. Hətta 19-cu əsrin 80-ci illərinə aid qeydlərə görə Coratda 500, Qobuda 200, Maştağada və Sarayın hərəsində 100 baş 2 və 1 hörüclü dəvə saxlanılıb. Bu kənd İpək yolu, Karvan yolu üzərində yerləşib. Həmişə bu kənddə dəvəçilik yüksək səviyyədə olub. 1816-cı ildə Kameral təsvir kitabında qeyd olunur ki, Zürət kəndində dəvə saxlanılır. 1949-cu ildə Sumqayıt şəhər statusu aldıqdan sonra bizim Corat torpaqları şəhərə verildiyinə görə bizim yataq və əkin sahələrimiz Sumqayıt şəhərinə verilmişdi və ona görə də bugünkü gündə dəvə təsərrüfatımız sıfıra enmişdi. Bir məlumatı da qeyd edeyim ki, bu kənddə bir yer var idi ki, o yerin adına məhz dəvə keçməz deyildilər. O yer bugünkü gündə Sumqayıtın girişi ki var, oradan alüminium zavoda qədər olan bir ərazi idi ki, sıx cəngəllik olduğuna görə ora dəvə keçməz adlanır. Dəvə ətindən hazırlanan, adı dillər əzbəri olan Corat qutabı ilə qonaq qarşılamaq, süfrə açmaq gözəl bir ənənə kimi yaşayır. Corat kəndinin qədimi dəvə ətindən olan qutab haqqında sizə məlumat verəcəyik və bişirəcəyik. Bizim nənələrimiz, mənim özümün 64 yaşım var, yəni mən görmüşəm onları. Dəvə ətindən gözəl qutablar hazırlayırdılar və təndirə yapardılar. Biz yəni uşaq olanda görmüşük bunları. İndi yavaş-yavaş hazırlayırıq, yəni müasir dövrdə indi kürələrimiz var. Kürələrdə bişiririk. Yəni demək istəyirsiniz ki, adət-ənənəni Bəli. Bu qutab, dəvə ətinə olan qutab bizim kəndimizə, Corat kəndinə aiddir. Yəni biz bunu görmüşük.
Yəni bu faktdır. Bu gün indi mən sizə dəvətindən kitab hazırlayacağam. Dəvətində istiyotu ümumiyyətlə vurmurlar. Duz, soğanı da az vururlar. Yəni ki, öz şirinliyini itirməsin. İtirməmə şərti ilə pişiririk biz onu. Biz də Corat qutabından dadıb, dadlı-duzlu söhbətimizi bitirib, Coratın məhəllələrinə üz tuturuq. Kəndin yaddaşında daha nələr var? Onları görməyə tələsirik. Əziz Cəfərzadənin bir kitabı var. Allah o rəhmət eləsin. O, bütün Azərbaycan tarixi hadisələrin öz kitablarında qeyd edirdi. Orada Çıraqqala haqqında yazmışdı ki, Çıraqqala, deməli, o qala Dərbənlə əlaqəli olub, bir də Bakı ilə. Günlərin bir günü eşitiblər ki, şimaldan təhlükə var. Deyirlər, yandırın Çıraqqalada o tonqalı, qoy Bakı bilsin. Görüblər, dumandır. Deyirlər, neyinə yaxı dumandır, görünmür, Bakıda görünməyəcək. Bir nəfər orada indi iş bilən adam, indi ağıllı adam, hərbiçi adam. Deyib, bir at yürüyüşü gedəndən sonra Xəzər sahilində Cürətlilər sülaləsi var. Onlar etibarlı adamlar, gedib orada qalmaq olar. Sonra mən biraz özüm oxuyandan sonra, təhsil alandan sonra baxdım, görüm ki, bir at yürüyüşü 70 kilometr bir atı sürərsən, 71-72 kilometr sürərsən, atın bağrı satdıya bölər. Yəni ki, oradan bura Çıraqqaladan Corata dəniz şəhəri 70 kilometr. Yaşına görə Coratın ən qədim məscidi Cümə məscidi hesab edilir. Hicri qəməri təqvimi ilə 409-cu ildə inşa edilən məscidin divarları sal daşlardan tikilib. Günbəzdə bir-birinə birləşən 4 tağlı ibadət zalı məscidin sadə görkəminə uyğun bir biçimdə şəkillənib. Corat nəinki Abşeronun Azərbaycanın ən qədim yaşayış məskənlərindən biridir. Corat kəndinin vaxtı ikən 4 məscidi olmuşdur. Çox təəssüf ki, bu məscidlərdən ikisi Sovet dönəmində 1937-ci ildə sökülmüşdür. Sökülən məscidlər Hacı Hümbət və Hacı Kiçikbər məscidləri olmuşdur. Xoş təsadüfdür ki, bugünkü günümüzə qədər Coratın 2 məscidi qorunub saxlanılaraq gəlib çıxmışdır. Onlardan biri hal-hazırda qarşısına dayandığımız Corat Cümə məscididir. İkincisi Kərbəlayı Gülxatın məscididir. Hər iki məscidin kifayət qədər tarixi var. Corat Cümə məscidi Hicri qəməri təqvimi ilə 409-cu ildə kənd sakini Hacı Əli adında bir nəfər tərəfindən inşa edilib tikilmişdir. Gördüyünüz bu məscid, Corat Cümə məscidi Sovetlər hakimiyyəti dönəmində sökülmə təhlükəsinə üzbəüz qalıb. 1937-ci ildən 1976-cı ilə qədər bu məscid bağlı olub. Təbii ki, o dövrdə Sovetlər dönəmində çox ibadətgahlar, məbədlər bağlanmışdır. 1976-cı ildə o vaxtı Coratın dəyərli ağsaqqalları, müdrik insanları toplanıb, səfərbər olub, bu məscidin açılmasından ötəri müəyyən orqanlara, dairələrə müraciət ediblər və onun nəticəsində bu məscid açılıb. O dövrdə Sovet dönəmində 17 məsciddən biri Coratda məscid olub ki, o məscid öz fəaliyyətini bərpa edib. Bu məscid Sovetlər dönəmində bir müddət qeyd edildiyimiz 1937-ci ildən 1976-cı ilə qədər bağlı qalıb və o bağlı qaldığı dönəmdə anbar kimi istifadə olunub. Bu da təbii ki, o vaxtı Corat ağsaqqallarının, sakinlərinin, insanlarının qabaqlayıcı tədbiri olub ki, bu məscidin sökülməsinin qarşısını almaqdan ötəri, eyni zamanda bu məscidə başqa təhlükələr yaranmasın deyə məscidi anbar kimi istifadəyə verilməsinə razı olmuşlar. Və o dönəmdə məscidi bu cür qoruyub saxlamışlar. Hal-hazırda məscid fəaliyyət göstərir, insanlar gəlirlər, namaz qılırlar, ilahi kəlamlara qulaq asırlar.
Bu məscid 18-ci əsrdə inşa olunmuşdur. Bəzən belə informasiya yayılır ki, bu ev həmən o Kərbəlayı Gülxatın xanımın evi olub, sonradan buranı məscid kimi vəsiyyət edib. Amma əslində bu bina, gördüyümüz bu bina elə məscid məqsədi ilə o xanım tərəfindən inşa olunub. Onun evi isə məscidin arxasında gördüyümüz o ev Kərbəlayı Gülxatın xanımın evidir. Bu məscid qeyd etdiyimiz kimi həmişə fəaliyyət göstərib. Coratın mərkəzindəki bu park yaşıllığı ilə insanlara rahatlıq bəxş etsə də, ötən əsrdən bəzi xatirələri də diri tutmaqla bir yaddaş yeridir. Desək, yanılmarıq. Parkın bir güşəsini 2-ci Dünya Müharibəsi illərində həlak olanların şərəfinə ucalan abidə, digər güşəsini isə sosialist əməyi qəhrəmanı, Azərbaycanın ilk metallurq qadını Zəminə Həsənovanın büstü bəzəyir. Corat kəndi 2 nəfər sosialist əməyi qəhrəmanı yetişdirib. Onlardan biri metallurq Həsənova Zəminə Həsən qızı, sosialist əməyi qəhrəmanı deputat Verxovun Sayid SSR. İkincisi Əliyev Məşədi, energetik. O da sosialist əməyi qəhrəmanıdır. Ondan sonra bizim Bələmir yoldaşımız o, Lenin ordenlidir. İskəndər Qasımov, əməkdar metallurqdur. Ondan belə işləyən cəmaatımız da həmişə zəhmətkeş olub, çalışıblar, dövlətə qulluq eləyiblər, öz balalarını dolandırıblar, vicdanla eyibsiz. Ölkənin hər yerində olduğu kimi Coratda da şəhidlər xiyabanı var. Vətən uğrunda canından keçən igidlərin xatirəsi həmişə əziz tutulub. Qarabağın işğaldan azad olunmasında Coratın da mərd oğulları iştirak edib. Bu kəndin qaziləri də var, şəhidləri də. Gecələr yatmayıb səni düşündük, açıldı sabahlar sən qayıtmadın. Orada bir son beytdə bir söz işlətmişdim ki, düşmən məğlub oldu, biz qalib gəldik. Abdullah, qayıtdı torpaqlar, sən qayıtmadın. Bu öz yerində, ondan sonra digər bir yerdə bir bənd yazmışdım, bir şeir yazmışdım. Arzusu ürəyində qalan bu gənc əskərin, solmuş baharı vətən yolunda. Bu nakam talihin, bu qısa ömrün, adın, şəhid yazdılar məzardaşı. Şəhidlərimiz bizim qürur mənbəyimizdir. Biz onlardan fəxr edirik. Allah şəhidlərimizə rəhmət eləsin deyir. Mənim oğlum Abdullah Əhmədov 2-ci Qarabağ müharibəsi, 44 günlük müharibənin iştirakçısıdır, şəhiddir. O biri şəhidlərimiz kimi də qəhrəmanlıq göstərmişdir. Hal-hazırda biz şəhidlərimizin barelefi olan bir yerdə 7 nömrəli məktəbin həyətindəyik. Bunu ona görə burada qərar verilib ki, sağ olsunlar, belə düşünüblər ki, bizim gələcək nəsilimiz, gələcəyimiz olan bu körpə uşaqlar ki, burada təhsil alırlar, ibtidai sinifdən ta yuxarı siniflərəcən oxuyurlar. Onlar görsünlər və bilsinlər, yadda saxlasınlar, unutmasınlar ki, bizim qəsəbəmizin, kəndimizin bax, belə bir qəhrəmanlar olub. Bizim 1-ci Qarabağ müharibəsində bildiyimizə görə 9 şəhidimiz olub, bizim onlarla qazilərimiz var, hal-hazırda da yaşayırlar. Ondan sonra 2-ci Qarabağ müharibəsi, 44 günlük müharibədə isə bizim 10 şəhidimiz olmuşdur. Bütövlükdə 19 şəhid vermiş bir qəsəbəyə, bir kəndi. Doğrudan da Corat qədimi tarixə malik olan bir kənddir. Buranın doğrudan da ziyalıları da olub, ağsaqqalları da olub, hal-hazırda da var. Çünki burada böyük-kiçik həmişə qiymətləndirilib, dəyərləndirilib, indi də dəyərləndirmə üzrədir. Sağlam bədəndə sağlam ruh olar deyiblər. Azərbaycanın hər yerində olduğu kimi Coratda da müasir idman klubu fəaliyyət göstərir. Bizim qədim Cürət kəndimizin əzəldən belə bir adəti olub ki,
Əvvəllər toylar olanda, toy axşamlarında həmişə toydan qabaq qurşaq tutardılar, güləşərdilər. Yəni bizim idman keçmişimizə bağlıdır. Yəni biz də bugünkü gündə çalışırıq ki, bu idmanımızı davam elətdirək. Bütün sahələrdə, fərq eləmir, güləş sahəsində, boksda, karatedə, qaydasız döyüşdə, yəni maşallah perspektivli idmançılarımız, ölkə bayrağını, ölkədən kənarda da dağılandıran bir çox idmançılarımız var. Misal ondan misal olaraq karatenin təməli bu Corat kəndimizdə rəhmətli Həmdullah müəllim qoymuşdu. Bugünkü gündə də Rafael Ağayevdir, Namiq müəllimdir, Rövşən müəllimdir. Yəni bugünkü gündə sağ olsunlar, davam elətdirirlər həmin o ən adət-ənənəni. Cüdodan Murad müəllimdir, bugünkü gündə Corat kəndimizə idmançılar yetişdirir. Bizim xokkey komandamız olub. Yəni demək olar ki, xokkey komandası nəinki ölkədə, dünya səviyyəsində öz sözünü deyən xokkeyçilərimiz olub, Salih olub bizdə kənddə. Yəni bir çox idmançılarımız olub. Bağ insanın ruhunun və zövqünün aynasıdır. Gözəl bağı olmaq hər adamın işi deyil. Axı gərək zəhmət çəkəsən, yaşıllığı sevib ona qayğı göstərəsən. Şəhər kənarında gözəl bir mənzərəyə sahib olmaq əlçatmaz bir arzudur. Bakı bağlarının sünkar dövrü elə bu aylarda başlayır. Gələn verilişimizdə sizinlə məhz bu bağlarda görüşəcəyik. 32-dən birini izləməyi davam edin. Salamat qalın.